Son günlər Berlində Rövşən Lənkəranskinin düşmənlərinə qarşı Türk və Çeçen mafiya klanlarının birləşməsi xəbəri Rusiya, Türkiyə, Ukrayna mediasının diqqətindədir. Belə ki, avqustun 17-sindən 18-nə keçən gecə İstanbulda qətlə yetirilən Rövşən Caniyevin qətli ilə bağlı bir çox suallar açıq qalıb. Qətlin sifarişçisi və icraçısı haqda geniş məlumat yoxdur. Lənkəranskinin kriminal və biznes imperiyasına bundan sonra kimin sahib olacağı haqda da danışılmır. Məlumatlara görə Türkiyədən olan çox nüfuzlu bir avtoritet Lənkəranskinin yerinə kimin olacağı ilə bağlı söhbət aparıb. Mənbə deyib ki, Lənkəranskinin ən yaxın adamı qətlindən sonra İstanbulda həbs edilən Hacı Beyləqanski indilərdə klana rəhbərlik etmək durumunda deyil. Qeyd edək ki, İstanbul polisi onun bir neçə qətildə əli olduğundan şübhələnib və avqustun 18-dən həbsdədir. Mənbə deyib ki, bu səbəbdən məsləhətləşmələrdən sonra klanın Türkiyəyə cavabdeh şəxsi kimi Gürcü Qoça tanınıb. Böyük ehtimalla söhbət Kurşa ləqəbi ilə tanınan Qoça Çinçaridzedən gedir. Çünki o da son illər Türkiyəyə mütəmadi olaraq gedib gəlirdi. Qoça 5 iyul 1972-ci ildə Gürcüstanda Kabulet'de andan olub. O qanuni uğru adını 1992-ci ildə cəmi 19 yaşı olanda alıb. Moskva, Odessa və Ukraynada məskunlaşan Qoça son illər Türkiyədə sığınacaq tapıb. 44 yaşlı qanuni oğru ilk dəfə 1993-cü ildə Batumi'da həbs edilib və 6 ay dustaq həyatı yaşayıb. 2006-cı ildə Moskvada yenidən həbs edilən Kurşa 6 aydan sonra yenə azadlığa buraxılıb. Rusiyada sonuncu dəfə 2006-cı ildə deportasiya olunub və o zamandan şimala üz tutmayıb. Belə güman edilir ki, Rövşən Lənkəranskinin Türkiyədə məskunlaşmasından sonra o da bölgəyə köçüb. Yuxarıda qeyd etdiyimiz kimi, Berlində Lənkəranskinin düşmənlərinə qarşı Türk və Çeçen mafiya klanlarının birləşməsi diqqət çəkən xəbərdir. Deyilir ki, klanın birləşməsi Rövşən Lənkəranskinin yaxın dostu və Avropa ofşağına, yəni xəzinəsini nəzarət edən Çeçen Qastamirovun təşəbbüsü ilə verilib. Həmzət Qastamirov Şeyx Həmzət adı ilə tanınır. Mənbənin bildirdiyinə görə, belə bir birləşmə kriminal aləmdə son 26 ildə ilk dəfə baş verib.